Elmaddin, qələbə münasibətilə sənə təbrik edirik. Çempion oldun. Hansı hisslər keçirirsən? Zəhmət olmasa bizimlə bölüşərdin. Çox böyük hisslər keçirirdim. Nəhayət ki, birinci yerə çıxdım. Rəqiblərin güclü idi. Yəni, yarış barədə nə deyə bilərsən? Necə oldu? Rəqiblər güclü idi. Nəhayət çıxdım. Qalib gəldim. Necə hazırlaşmışdın bu yarışa? Yaxşı hazırlaşmışdım. Təbrik edirəm. Çox sağ ol. Əhməd müəllim, tələbəmiz çempion oldu. Təbii ki, onun qələbəsində sizin də əməyiniz böyükdür. Ümumiyyətlə, yarış barədə və tələbəmizin çıxışı barədə bizə hisslərinizi bölüşürüz. Mən də sizi təbrik edirəm elə bu yarış münasibəti ilə. Allah canına sağ olsun, Tofiq müəllim belə bir yarış keçirib bizim üçün. Belə bir şərait yaradı bizim idmançılar üçün. Elmaddin bu yaxınlarda Avropa çempionatından qayıdıb. Onun yaşı az olmağına baxmayaraq, özünə 2 yaş böyüklərlə Avropa çempionatında mübarizə aparıb, orada 7-ci yerə çıxmışdı. İnşallah gələcəkdə Allahın köməkliyi ilə bunu da yaxşı göstərir. Eləyər inşallah dünya Avropa çempionatından Elmaddin. Çox inanıram, həddini artıq inanıram Elmaddinə ki, Elmaddin Azərbaycana medallar gətirəcək, Azərbaycan bayrağını yüksəldəcək dünyalara. Sağ olun, təbrik edirəm. Allah sizin canınızı sağ eləsin, Allah sizi dəstək eləməsin, Allah siz çox köməkli eləyirsiniz bizə. Allah sizin də canınızı sağ eləsin, mən də sizi təbrik edirəm, Allah sizin canınızı sağ eləsin. Çox sağ olun. Sağ olun.